Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Daha bir məktəbdə şagirdlərin etdiyi nalayiq hərəkətlərin videosu sosial şəbəkədə yayılıb. Lent Azın məlumatına görə görüntülərin Azərbaycanda məktəblərin birində qeydə alındığı bildirilir. Belə ki, şagirdlər əvvəlcə spirtli enerji içkisi qəbul ediblər. Daha sonra onlar məktəbin idman zalında oynamağa başlayıblar. Görüntülər sosial şəbəkədə izləyicilərin buna səbəb olub. Videonu təqdim edirik.